qeyri-qanuni erməni silahlı dəstələri təxribat məqsədi ilə heyvanlardan istifadə edir. Bugün saat 8:30 radələrində ordumuzun Xocavənd rayonu istiqamətində döyüş növbəçiliyi aparan hərbi qulluqçularına qarşı itdən sui-qəsdçi kimi istifadə edilməklə terror aktı törətməyə cəhd göstəriblər. Belə ki, qeyri-qanuni erməni silahlı dəstələri itin üzərinə uzaqdan idarə olunan əldə qayırma partlayıcı qurğu bağlayaraq mövqelərimiz istiqamətində hərəkət etməyə məcbur ediblər. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində erməni silahlılarının terror təxribat əməlinin miqyasını böyütmək və şəxsi heyətə daha çox xəsarət yetirmək məqsədi ilə mövqələrimizə daxil olan itin üzərindəki əldə düzəlmə partlayıcı qurğu işə salmaq cəhdinin qarşısı alınıb. Müdafiə Nazirliyi bu təxribatı adi silahlardan müəyyən növlərinin istifadəsinə qadağa və məhdudiyyətlərə dair konvensiyanın, minaların, mina tələlərinin və digər qurğuların tətbiqinə qoyulan qadağalar və ya məhdudiyyətlər haqqında protokoluna zid olan əməl kimi qətiyyətlə pisləyir. Heyvanlardan sui-qəsd məqsədi ilə istifadə olunması mənəviyyatsız hərəkətdir və bunu terror aktı kimi qiymətləndiririk deyə məlumatda bildirilir.